Artıq 2022-ci ilin sonuna gəlib çatırıq dostlar. Və əminəm ki, hələ də içərilərinizdə əksər insanlar fərqli-fərqli ingilis dili kurslarına getməsinə rəğmən yenə də ingilis dili xəyallarını gerçəkləşdirə bilməyiblər. Məncə artıq vaxtıdır. 2023-cü ili fərqli keçirək. 2023-cü il də artıq ənənəvi deyil. O qeyri-ənənəvi üsullarla ingilis öyrənməyə gətirdək. Və bunun adı bəli, düz tapdınız. Self-studiedir. Mən sizə təklif edirəm ki, yoldaşlar, indiyə qədər fərqli-fərqli metodlardan istifadə etmisiniz. Əminəm ki, içərlərinizdə eləsi var ki, daha artıq sözün əsl mənasında yorulub bezib. Həm pul xərcləməkdən, həm zaman keçirməkdən, həm də o yollarda vaxt itirməkdən. Biz artıq ingilis dilinə fən kimi deyil, dərs kimi deyil. İngilis dilini həyat tərzimizə dönüştürərək öyrənək. Nə deyirsiniz? Bu yolda mən sizə kömək etməyə hazıram və əminəm ki, İndi deməyim bir aydan sonra artıq yanlış seçim etmədiyinizə şahid olacaqsınız. Mən sizə nə vəd edirəm? Mən sizə löyfədə saatlarla qrammatika izah edib, ingilis dili, Azərbaycan dili qarşılığı ilə sözləri əzbərləməyi vəd etmirəm. Mən hək sizə hansızsa bir testi götürüb ingilis dilində oxuyub bunu Azərbaycan dilinə çevirməyi də vəd etmirəm. Çünki bu sadəcə bir tərcümədir. Bu dil mənimsəmə deyildir. Dili mənimsəmək üçün ilk öncə siz Dil daşıyıcılarını dinləməlisiniz. Bəli, doğru eşitmisiniz. Orxanı deyil. Əlxanı da deyil. Heç Sərxanı da deyil. Dil daşıyıcılarını dinləməlisiniz. Bu gün artıq mən self study ingilis çəmi düzdür. Hər gün inkişaf etdirsəm də, buna qəti şəkildə dil kimi baxmıram. Mən self study hesabına, öyrəndiyim ingilis dil hesabına ay ərzində 8-ə yaxın kitab dinləyirəm, bitirirəm. Orada öyrəndiklərimi öz həyatımda tətbiq edirəm. Yəni xülasə dostlar, Mən sizə dərslə deyil, dili həyat tərzinə dönüştürərək mənimsəməyə mənim təklif edirəm. Və ən nihayetində dostlar, artıq son 2 ildə mənə müraciət edən insanların sayı yüzlərlədir. Və mənim də hal-hazırda işləyən insanların sayı da artıq minəldiyib. Çünki onlar artıq anladılar, başladılar və zövqlə yoluna davam edirlər. Gəlin sizlər də birlikdə elə 2023-cü il self-study ilə ingilis dili öyrənmə iləlan edək. Hər birinizə uğurlar. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.